ABŞ və NATO gərginliyi artırır. NATO Avropadakı qüvvələrini müharibəyə hazırlayır. Mətbuat az DH agentliyinə istinadən xəbər verir ki, Rusiyanın müdafiə naziri Sergey Shoigu belə diqqət çəkən bəyanatla çıxış edib. O, Rusiya ətrafında gərginliyin artmasına görə ABŞ və NATO-nu ittiham edir. NATO Avropadakı qüvvələrini müharibəyə hazırlayır. Hərbi infrastruktur yenilənir, müharibə təlimləri keçirilir. Shoigu qeyd edib ki, Rusiyanın qərb və cənub hərbi birliklərində həyata keçirilən təlimlərin ordunun müharibəyə hazır olduğunu ortaya qoydu.